Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə ərazisi işğaldan azad olmuş müxtəlif rayonlardan olan məcburi köçkünlərdən Xankəndiyə köçməklə bağlı çoxsaylı müraciətlər gəlir. Dövlət Komitəsindən bildirilib ki, ərazisi işğaldan azad olmuş ərazilərdə böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində bərpa edilən və yenidən tikilən yaşayış məntəqələrinə köçürülmə aparılır. Bu zaman məcburi köçkünlər yalnız qeydiyyatda olduqları şəhər, rayon, kənd və qəsəbə üzrə daimi yaşayış sahəsi ilə təmin edilirlər. Buna uyğun olaraq, Xankəndi şəhərinə də həmin ərazidən olan məcburi köçkünlərin köçürülməsi nəzərdə tutulur.